bugündən, yəni mayın 15-dən etibarən Bakı şəhər Dövlət Yol Polis İdarəsi və Azərbaycan Yerüstü Nəqliyyat Agentliyi tərəfindən paytaxtın bəzi ərazilərində taksi fəaliyyəti ilə məşğul olan şəxslərə qarşı reydlər keçirilib. Bu barədə Azərbaycan Yerüstü Nəqliyyat Agentliyi məlumat yayıb. Məlumatda bildirilir ki, reydlərin başlamasında məqsəd sürücülərin müvafiq icazələr əsasında fəaliyyət göstərməyə cəlb edilməsi, eləcə də bu barədə maarifləndirilməsidir. Məlumata görə bu gün ümumilikdə 150-dən artıq sürücü ilə maarifləndirici söhbət aparılıb və onlara qanunvericiliyin tərəfləri izah edilib. Qanunsuz sərnişin daşıma fəaliyyəti ilə məşğul olan bir neçə taksi sürücüsü isə cərimələnib. Qeyd olunub ki, taksi minik avtomobilləri ilə sərnişin daşımalarla məşğul olmaq istəyən hüquqi şəxslər və fərdi sahibkarlar müvafiq icazələr əsasında fəaliyyət göstərməlidirlər. Bunun üçün buraxılış vəsiqəsi və buraxılış kartı almalıdırlar. İstehsal tarixindən 15 ildən artıq müddət keçən avtomobillər taksi kimi istifadə edilə bilməz. Taksi fəaliyyəti ilə məşğul olmaq üçün müvafiq tələbləri ödəyən sürücülər bu il iyul ayının 1-nə qədər Azərbaycan Yerüstü Nəqliyyat Agentliyinə müraciət edərək buraxılış ilindən 15 il keçməyən nəqliyyat vasitələrinə buraxılış kartı ala bilərlər. İyul ayının 1-dən sonra isə buraxılış kartı almaq üçün avtomobillərin yaşı 8 ildən çox olmamalıdır.